Azərbaycanda yaylaq və elat ənənələrinin yaşadılması və təbliği məqsədi ilə ilk dəfə olaraq İgədəbəy rayonunda Milli Yaylaq Festivalı keçirilir. 3 gün davam edəcək il şənliyi yekunlaşandan sonra avqust ayı ərzində Miskinli yaylağı turistlər üçün açıq olacaq. Azərbaycanda ilk dəfə keçirilən Milli Yaylaq Festivalında sözün əsl mənasında iynə atsanız yerə düşməz. Burada nəinki Azərbaycanın bölgələrindən, hətta dünyanın ondan artıq ölkəsindən nümayəndələr iştirak edir. Festivalın zəngin proqramı var. Miskinli yaylağında yaradılan etnoqəsəbədə yaşayış yurdları salınır. Burada cıdır meydanı, yaylaq bazarı, sənətkarlıq güşəsi, Dədə Qorqud ocağı, yaylaq yatağı, Pəhləvan meydanı, Aşıq Ələsgər ocağı, yaylaq süfrəsi və digər tematik sahələr yaradılır. Açılış mərasimində iştirakçıları Oğuz elinin axsaqqalı Dədə Qorqud qarşıladı. Sonra qonaqlar simvolik olaraq dəmir döydülər. Rəsmi hissədə çıxış edən Kənd Təsərrüfatı Naziri İnam Kərimov Milli Yaylaq Festivalının yaşı minilliklərə söykənən dəyərlərimizin qorunmasındakı əhəmiyyətinə danışdı. Qonaqlar festivalın Türk elinin birliyində oynadığı rola diqqət çəkdilər. Dünya Etnospor Konfederasiyasının rəhbəri Bilal Ərdoğan isə bildirdi ki, Milli Yaylaq Festivalının təşkili Azərbaycanda milli idman növlərinin inkişafına güclü dəstəyin olduğunu nümayiş etdirir. Azərbaycan son yıllarda çox gelişdi, çox büyüdü. Ve özellikle spor alanında, kültür alanında çok önemli faaliyetlere, organizasyonlara, tedbirlere imza attı. Bu kapsamda Dünya Etnospor Konfederasyonu olarak ne zamandır Azerbaycan'ın milli sporlarının gelişmesi için bir çalışma yapmak istedik. Resmi seden sonra tedbir konsept programı ile devam etti. Festival şərti olaraq 3 hissədən ibarətdir. Mədəni etnografik hissə, milli yaylaq oyunları və eko-etnoturizm. Bura çox maraqlıdır. Dünyanın ondan çox ölkəsindən nümayəndələr Azərbaycanın ilk milli yaylaq festivalına qoşulur. Gəlib görməyə bu tarixi anı yaşamağa dəyər. Açılış mərasimində çaparların çıxışı əsr yaylaq apavası yaratdı. Festivalın simvolik ocağının yandırılması ilə yurt ərazisinə gəzinti başladı. Bu festival Türk birliyini tərənnüm edir. Bu onu göstərir ki, bizim əlaqələr idman, mədəni sahə üzrə inkişaf edir. Belə festivallar qardaşlığımızın rəmzidir. İlk dəfədir Azərbaycandayım. Mənim çox xoşuma gəldi. Bu festival Türk xalqlarının birliyidir və unudulmuş ənənələri tərənnüm edir. Burada həm də dostluqlar, tanışlıqlar yaranır. Üç gün davam edəcək el şənliyi bitdikdən sonra Miskinli yaylağı turistlər üçün açıq olacaq. Festivalın davam etdiyi müddətdə isə burada müxtəlif səhnələr, tamaşalar, əski xalq oyunları təşkil edəcək. Həmçinin yaylaqda mətbəx nümunələri təqdim olunacaq, qoçların, qurtbasarların və yerli yorğa atlarının sərgi müsabiqəsi keçiriləcək. Yaylaq və spesifik kənd təsərrüfatı məhsullarının müalicəvi dağ bitkilərin satış yarmarkası da təşkil olunacaq. Festival müddətində ölkəmizdə tolerantlıq və multikulturalizm ənənələrinin dərin kökləri malik olduğunu nümayiş etdirən müxtəlif etnik qrup nümayəndələrinin mədəni proqramları və nümunəvi çıxışları yer alacaq. Güney Feyzullayeva, Elbrus Musayev, Elçin Tağıyev.